Xanım 1947-ci il yanvar ayının 18-də Bakıdan anadan olub. Uşaqlığı müharibədən sonraki çətin illərə təsadüf edib. Kiçik Afaq elə uşaqlıqdan eşitdiyi musiqiləri dodaqaltı zümzüməkdir. Rəqs etməyi sevirdi. Qızlarının rəqsə hədsiz marağına görən valideynləri onu Bakı xoreoqrafiya məktəbinə təyin edirlər. Afaq Süleyman qızı 1963-1974-cü illərdə Azərbaycan Dövlət Mahnı və Rəqs Ansamblının solisti olmuşdur. 1974-cü ildən Azərbaycan Dövlət Rəqs Ansamblının solisti və məşqçi pedagogudur. Azərbaycan xalq rəqslərinin ifaçısı olan Afaq xanımın repertuarına şərq xalqları rəqsləri də daxildir. Bir sıra xarici ölkələrdə Polşa, Fransa, İngiltərə, Kanada, Portuqaliya və s. yerlərdə çıxış etmişdir. 1982-ci ildən Dövlət Rəqs Ansamblının bədii rəhbəri vəzifəsində çalışır.